Dekabrın 11-də Sumqayıt şəhəri 9-cu mikrorayon ərazisində qətlə yetirilən 75-ci il təvəllüdlü Mahir Allahverdiyev, Qubadlı rayonu Xoca Musaqlı kənd inzibati nümayəndəliyinin sədrinin müavini vəzifəsində çalışırmış. Muğan TV xəbər verir ki, məlumata görə Allahverdiyev daha əvvəl uzun müddət Azərişıqda işləyib. Hadisəni törədən 2003-cü il təvəllüdlü Murad Kazımov isə ali məktəblərdən birinin 3-cü kurs tələbəsi olub. Murad dərsdən sonra ailəsinə dəstək məqsədi ilə həm də işləyirmiş. Bildirilir ki, qətl hadisəsi Mahir Allahverdiyevin yaşadığı binanın qarşısında baş verib. Axşam saat 21 radələrində Murad ona zəng eləyərək küçəyə çıxmasını istəyib. O, özündən 28 yaş böyük şəxsə 17 bıçaq zərbəsi endirib. Allahverdiyev hadisə yerindəcə vəfat eləyib. Bildirilir ki, mərhum Allahverdiyev 3 qız atasıdır. O, həm də 1-ci Qarabağ müharibəsi iştirakçısı və qazi imiş. Hadisənin səbəblərinin müəyyən edilməsi məqsədi ilə araşdırmalar aparılır. Qeyd edək ki, qətli yetirilən Mahir Allahverdiyev şəhid Vüsal Allahverdiyevin əmisidir. Vüsal cəbhəyə aparılarkən çağırış məntəqəsinin qarşısında avtobusda çəkilmiş görüntüləri ilə tez-tez xatırlanır.